Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik. Qarabağın dağlıq hissəsində dislokasiya olunmuş qanunsuz erməni silahlı dəstələri Xocalıda təlimlərə başlayıblar. Yeni Sabah Orduaza istinadən xəbər verir ki, Rusiya sülh məramlı kontingentinin məsuliyyət zonasında özlərini toxunulmaz hesab edən qanunsuz silahlılar Xocalı hərbi poligonunda atış təlimlərinə başlayıblar. Xatırladaq ki, Xocalıda sülh məramlıların bazası yerləşir. Qanunsuz erməni silahlı dəstələrinin məhz burada təlim keçməsi Rus sülh məramlıların 10 noyabr 2020-ci il bəyanatının tələblərini icra etməməsinin və bunu kobud şəkildə pozmasının Azərbaycan ordusunun Kəlbəcər və Ağdamdakı mövqeləri atəşə tutulub. Yeni Sabah az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, iyunun 2-si saat 12:25-də Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bundan başqa, saat 18:00 radələrində Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqeləri də atəşə tutulub. Azərbaycan ordusunun qeyd olunan istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Rusiya hərbçiləri Zaporojye vilayətinin Kamışevaxa kəndindəki çox mərtəbəli binanı atəşə tutub. Report Rabaka Ukraynaya istinadən xəbər verir ki, bu barədə Zaporojye hərbi vilayət administrasiyasının rəhbəri Yuri Malaşko məlumat yayıb. O bildirib ki, hücum nəticəsində 2 nəfər dinc sakin həlak olub, 4 mülki şəxs yaralanıb. Xəsarət alanlar yaxınlıqdakı xəstəxanalara yerləşdirilib. İran və Əfqanistan sərhədində vaxtaşırı toqquşmalar baş verir. İki tərəf arasında diplomatik əlaqələr Taliban 2021-ci ilin avqustunda Əfqanistanda yenidən hakimiyyətə gəldikdən sonra qurulub. Bəs son vaxtlar Taliban ilə İran arasında hansı hadisələr baş verib? Qarşıdakı dövrdə Tehran, Taliban münasibətlərini nə gözləyir? Əfqanistanla sərhəddəki qarşıdurma ilə bağlı açıqlama verən İran polis qüvvələrinin baş komandanının müavini Rizai Taliban qüvvələrinin sərhəd məntəqəsinə ağır silahlarla hücum etdiyini bildirib. İran dövlət televiziyası qarşıdurmaların səbəbinin hələ aydın olmadığını, iki tərəfin hərbi rəsmilərinin görüşdə olduğunu və qarşıdurmanın bitdiyini açıqlayıb. Sərhəddəki qarşıdurmalara aid olduğu iddia edilən görüntülərdə şiddətli silah səsləri eşidilib. İranın Daxili İşlər Naziri Əhməd Vahidi sərhəddə baş verən qarşıdurmalardan sonra Taliban rəsmiləri ilə görüşlərdə olduqlarını, problemlərin həll edildiyini və hər iki tərəfin təhlükəsizliyinin təmin edildiyini bildirib. Qarşıdurmada Taliban qüvvələrinə lazımi cavab verildiyini deyən Vahidi qeyd edib, qısa müddətli qarşıdurma oldu. Taliban tərəfi ilə də danışıqlar aparılıb, problem həll olunub. Hazırda heç bir problem yoxdur, sərhəd sakit və açıqdır. İki tərəf arasında su böhranı yaşanır son zamanlar İran və Taliban arasında Hilmən çayında suyun paylaşılması ilə bağlı fikir ayrılıqları yaranıb. Taliban rəhbərliyi bölgədəki quraqlıq səbəbiylə Hilmən çayı üzərindəki bəndlərdə suyun miqdarının azaldığını və suyun İrana çatmadığını iddia edir. İran isə bildirir ki, texniki heyət bəndlərə baş çəkməli və bu problemi təsdiqləməlidir. Əfqanistanda Taliban hakimiyyətə gəldikdən sonra müxtəlif vaxtlarda Pakistan və İran sərhədçiləri ilə Taliban qüvvələri arasında toqquşmalar baş verib. 1973-cü ildə imzalanmış müqavilə ilə Əfqanistan və İran arasında Hilmənd su yolu marşrutunda su problemi həll olunub. Son illərdə Əfqanistanda baş verən quraqlıq səbəbindən İrana axan suyun miqdarının azalması Tehran rəhbərliyini narahat etməyə başlayıb. İran-Taliban münasibətlərinin yaxın tarixi Taliban Əfqanistanda müxtəlif qruplar arasında uzun müddətdir davam edən münaqişələrə son qoymaq və ölkənin təhlükəsizliyini təmin etmək üçün 1994-cü ildə yaranıb. O, 1996-cı ildə Əfqanistanın paytaxtı Kabilə nəzarəti ələ keçirib və 2001-ci ilə qədər ölkədə hakimiyyətdə olub. Taliban daha sonra Əl-Qaida kimi terror təşkilatları ilə əməkdaşlıq edib. Əl-Qaida lideri Üsamə bin Ladenin Əfqanistanda gücləndiyi bu illərdə Taliban İranın Məzari Şərifdəki baş konsulluğuna hücum edərək 8 İran diplomatını və 1 jurnalist olmaqla 3 İran vətəndaşını qətlə yetirib. Taliban Məzari Şərifi ələ keçirərkən Şiə təriqətinə mənsub olan Xəzər etnik qruplarına qarşı çox sərt mövqe nümayiş etdirib.
Bu vəziyyətlə əlaqədar olaraq İran administrasiyası Taliban ideoloji düşmən və terror təşkilatı elan edərək Əfqanistana müdaxilə etmək üçün 70 minə qədər əskəri sərhədə göndərib. 2001-ci il 11 sentyabr hücumundan sonra ABŞ-ın Əfqanistana müdaxiləsinə böyük siyasi dəstək verib. ABŞ-a müdaxiləsindən sonra Kabildə qurulan hökumətin təməlini atdığı Kamal Xan bəndinin Əfqanistandan İrana axan su səviyyəsində azalmaya səbəb olması, 2014-cü ildə ABŞ-ın Əfqanistandan geri çəkilməyə başlaması və 2015-ci ildə IŞİD-in Əfqanistanda olması kimi səbəblər İranı Talibanla əməkdaşlığa sövq edib. Tarix, din və dil baxımından çoxlu ortaq nöqtələrə malik olan İran və Əfqanistan xalqları terror, insan alveri və narkotik baxımından da oxşar problemlərlə üzləşirlər. Tehran rəhbərliyi 2021-ci il avqustun 15-də Kabili öz nəzarətinə götürən Talibanla 1996-2001-ci illərdə yaşadığı gərginliyi bir kənara qoyub dostluq siyasəti yürüdür. İran və Taliban arasında bu əməkdaşlıq iqtisadi maraqlar, IŞİD-lə qarşı silahlı mübarizə və miqrasiya dalğasının qarşısının alınması kimi mülahizələrə əsaslanır, bundan başqa hər iki dövlət ABŞ-a qarşıdır. İki ölkə arasında da çox mühüm və kəskin fikir ayrılıqları var. Taliban ideoloji cəhətdən sünni, puştun milliyyətçisidir və İslam əmirliyini hökumət modeli kimi qəbul edir. İran isə məzhəb olaraq 12 imama bağlıdır, Şiə və Fars milliyyətçiliyi ilə tanınır. Bundan başqa, Əfqanistanla İran arasında sərhəd və su problemi bugün də davam edir. 2021-ci ilin sonlarında Taliban və İran sərhədçiləri arasında baş verən toqquşmalar qaçılmaz bir təhlükənin xəbərçisi kimi görünürdü. Xəzərlərə qarşı qırğın və Taliban ötən il sentyabrın 30-da Taliban tərəfindən əsasən Xəzər tələbələrdən ibarət olan universitetin hazırlıq mərkəzinə böyük hücum həyata keçirilib. 30-dan çox şagird həyatını itirib, 60-a yaxın şagird ağır yaralanıb. Kişinevdə keçirilən Avropa Siyasi Birliyinin ikinci sammitində Avropa İttifaqı Şurası, Almaniya, Fransa, Ermənistan və Azərbaycanın liderlərinin 5-tərəfli görüşü keçirilib. Növbəti 5-tərəfli görüş oktyabrda İspaniyada olacaq. Bu isə o deməkdir ki, Almaniya, Fransa və Avropa İttifaqı münaqişənin oktyabra qədər həll olunacağına inanmır. Hazırda isə vaxt daha çox Ermənistanın xeyrinə işləyir. Ermənistan nə vaxta qədər sülhdən yayınacaq? Bir çox analitiklər deyir ki, Azərbaycan təkcə danışıqlarla kifayətlənməməli, o cümlədən Qarabağın dağlıq hissəsində vəziyyəti öz xeyrinə dəyişməlidir. Masadan kənarda fəaliyyətimiz nədən ibarət olmalıdır? Yeni Sabahazla söhbətində politoloq Zərdüşt Əlizadə bildirib ki, bu məsələ təkcə Ermənistandan asılı deyil, əksinə, Ermənistanın özü Rusiyadan xeyli asılıdır və Rusiyanın bölgədə öz istəkləri var. Onun fikrincə, Ermənistan hər hansı bir hərəkət edəndə həm də Rusiya amilini nəzərə almalıdır. Əgər sülh müqaviləsinin imzalanması təkcə Ermənistandan asılı olsaydı, onda bunu çoxdan edərdi. 1990-cı illərdə Ermənistanın sabiq prezidenti Levon Terpetrosyan Riqaya nümayəndə heyətini göndərmişdi və deyirdi ki, gəlin münaqişəni qurtaraq. Amma o zaman hakimiyyətdə olan Xalq Cəbhəsi rəhbərliyi bu təklifi rədd etdi. Qısası, Rusiya çalışır ki, münaqişə vasitəsilə bölgəni əlində saxlasın və problem həll edilməsin. Belə bir şəraitdə daha fəal və sülhə yönəlmiş bir siyasət yürütməliyik. Siyasətimizdə isə daha çox vuraram yıxaram var. Ermənistana gəldikdə oradakı əhalinin bir hissəsi tamamilə zəhərlənib, ağlını itirib və gerçəkliyi nəzərə almadan xülyə ilə yaşayır ki, bu da vəziyyəti xeyli gərginləşdirir. Zəh Əlizadə əmindir ki, hər belə bir görüşdə irəliyə doğru kiçik bir addım atılır, buna görə də həmin addımları davam etdirib nə vaxtsa elə bir müsbət mərhələyə çıxmaq lazımdır. Bugün bir irəliləyiş var. Xatırladım ki, o vaxtı Ermənistan Qarabağın Azərbaycana məxsus olduğunu tanımırdısa, indi artıq tanıyır. Yaxud işğal etdiyi 8 kəndi qaytarmaq istəmirdisə, indi bununla da razılaşıb. Yaxud əvvəl Zəngəzur yolunu açmaqdan imtina edirdisə, artıq bunu da qəbul edib. Ələlxüsus, onu da nəzərdən qaçırmamalıyıb ki, sülh prosesinin zamanla müəyyənləşmiş bir hüdudu var. Yəni 2025-ci ilin may ayının 9-da Azərbaycan artıq aydınlaşdırmalıdır ki, o, Rusiya sülh məramlılarının bölgədə qalmasının yoxsa getməsinin tərəfdarıdır. Bu zamana qədər də 2 il vaxt qalıb. Bu vaxt ərzində də Azərbaycan nələrisə müəyyənləşdirməlidir. Azərbaycanın tətbiq edəcəyi tədbirlər çox genişdir.
Qanunsuz hərbi birləşmələrə zərbə endirməkdən tutmuş Qarabağın erməni əhalisi ilə danışıqların başlaması, yaxud hansısa güzəştlərin elan edilməsinə qədər bunların hamısı Azərbaycanın əlindədir. İndi hökumət hansı yolu xəritəsini seçəcəksə, onu da tətbiq edəcək.